بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، والعاقبة للمتقين، ولا عدوان إلا على الظالمين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. أما بعد، محترم مسلمانlar، ilk önce sizi salamlayıram. Assalamu aleykum ve rahmetullahi ve berekatuhu. Ama sonra kardeş sual verir ki, bəs Assalamu aleykum ve rahmetullahi ve berekatuhu. Yaşar kardeş, Allah subhanahu taala sizi korusun, Allah elimizi artırsın. Baxacan, inşallah sizə belə bir sualımız var. Bilmək istəyir ki, bu namaz qılmayan təkfir olunur yoxsa yox? Yəni, Quran və sünnəyə görə namaz qılmayan insan kafirdir, kafir sayılır yoxsa yox? Allah sizə xeyirlə mükafatlanırsın. Salamu aleykum. Bax belə, yəni namaz qılmayanın hökmü, yəni hukmu tarikus sala. Yəni bu məsələ təbii ki, böyük məsələdir, belə deyək, təfsilatı gərəkdirir. Yəni 3 kəlmə ilə, 5 kəlmə ilə bu məsələdə bəlli bir nöqtəyə gəlib çatmaq mümkün deyil. Yəni şək yoxdur ki, bəlli olduğu kimi namaz qılmaq imanın şöbələrindən bir şöbə olduğu kimi namaz qılmamaq da küfrün şöbələrindən bir şöbədir. Namaz qılmaq imanın şöbələrindən olduğu kimi namazı tərk etmək də və ya namaz qılmamaq da küfrün şöbələrindən biridir və böyük günahlardandır, yəni kəbairlərdəndir. Nəcür nə ki namazın, daha doğrusu imanın şöbələri vardır və o İmanın şöbələri bölümündə qeyd olunan əməllərdən biri namaz qılmaqdırsa, elə həmçinin böyük günahların deməli qeyd edildiyi o belə deyək siyahıda ya kitabda yardasa, onların da içində təbii ki onlardan da biri namazı tərk etməkdir və ya namaz qılmamaqdır, belə deyək. Və bu kəbairdəndir, böyük günahdandır. Lakin biz hər kəsən bilməlidir ki, namaz qılmamaq hökmünü və ya namazı tərk edənin hökmü barədə hökmü hökm edərkən, belə deyək, biz bilməliyik ki, bu barədə başqa məsələlərdə olduğu kimi, yəni daha doğrusu, vəd və vəid məsələlərində olduğu kimi bu məsələdə bir dənə hökm yoxdur. Bu məsələdə ən azı 2 dənə hökm vardır. Ən azı. Və bu nə demək? Yəni bu o deməkdir ki, birincisi təbii ki biz bilməliyik ki ümmət illə ki sələfilər yox, illə ki əhlüsünnə vəl cəmaat yox. Ümmət İcma etmişlər ki, namaz qılmayan kafirdir. Lakin bu hökm xitab edilmiş olan bir hökmdür. Bəyan edilmiş olan bir hökmdür. Allah və Rəsulundan bəyan edilib. Ayələrdə və ya hədislərdə. Lakin və bu həmçinin mütləq hökmdür. Lakin bu hökmü müəyyən insanlara şamil edəndə artıq hökm fərqli olur və ya hökm fərqli ola bilər və hökm insandan insana, dəstədən dəstəyə, cəmaatdan cəmaata fərqlənə bilər hökm etmək. Bu da müəyyən bir şəxsə hökm etməyin hökmün altına girir. Və buna hökm edərkən, təbii ki, insanın halı araşdırılmalıdır. Əgər biz baxsaq sahabələrdən gələn nəqillərə görə, təbii ki, sahabələr namaz qılmayanın kafir olmasında icma ediblər.
veya namaz kılmamağın, daha doğrusu düzgün ifade etsey gelen rivayetleri, namaz kılmayanın yok, namaz kılmamağın küfür olmasında icma etmişler. Namaz kılmamağın küfür olmasında icma etmişler. Ki necə ki bu barədə Abdullah bin Şəqiqdən, həmçinin Cabir ibn Abdullah'dan rivayetler vardır. Lakin bu namaz kılmamağın büyük günah olmasını beyan edir. Ne cür ne ki Peygamber sallallahu aleyhi ve sellem'den rivayet olunan hadislerde bu belə qeyd olunur. Hadislerde ne deyilir? Peygamber sallallahu aleyhi ve sellem deyir ki, misal üçün hadis-i şerifte deyir ki, bizimle onlar arasında ehdimiz namazdır. Ha, bizimle onlar arasında, kimler arasında? Bizimle onlar arasında, yani müşrikler arasında olan ehdimiz, yani fergimiz namazdır. Ve kim namazı terk ederse artık küfür etmiştir. Bak, ne dedi? Dedi küfür etmiştir. Demedi ya kafirdi. Bak bunu düzgün başa düşmek lazımdır. Çünkü gelen naslar illaki emelin küfür olmasını beyan edir. Ki bu barədə misal üçün Peygamber sallallahu aleyhi ve sellem'den bir çox rivayetler gelir. Misal üçün Cabir ibn Abdullah'dan rivayet olunan hadiste radıyallahu anhu deyilir ki, En Cabir ibn Abdillah radıyallahu anhu kale Resulullah sallallahu aleyhi ve sellem beynel raculi ve beynel kufri terkus salah. Ravahu Müslim ve Ahmed. Cabir bin Abdullah'dan rivayet edilmiş olan hadiste deyilir ki, kişi ile küfür arasında namazı terk etmek vardır. Kişi ile küfür arasında namazı terk etmek vardır. Başka bir rivayette bu, daha doğrusu Müslim'in rivayetinde bu cür rivayet olunur ki, beyne reculi ve beyne şirki avil kufri terkussalat. Yani şirk de qeyd olunur. Ziyade getirilir. Yuxarıdakı rivayete, yuxarıdakı Cabir'den rivayet edilmiş olan rivayette illa kişi ile küfür arası qeyd olunur yani. Lakin burada həmçinin şirk de qeyd olunur. Ve həmçinin başka bir rivayetten Siyah Ebu Davud ve Nesai'nin rivayet ettiği hadiste deyilir ki, başka bir lefsine yani, Leyse beynel abdi ve beynel küfri illa terkussala. Yani kul ile bende ile küfür arasında namazdan başka bir şey yoktur. Ve hepsinin Tirmizi'nin rivayetinde gelir, beynel küfrü vel imani terkussalat. Küfürle iman arası namazı terk etmektir. Veya İbn-i Mace'nin rivayetinde gelir, beynel abdi ve beynel küfri terkussalat. Veya başka bir rivayette gelir, hemsinin İbn-i Mace'den, el-ehdu-lezi beynene ve beynehum es-salatu femen terekehe fekat kefer. Bir yukarıda qeyd ettiğim hadis hansı ki, bizimle onlar arasında ehdimiz nedir? Namazdır. Kim onu terk ederse artık küfür etmiştir. Bak ne dedi? Fekat kefere. Fekat kefere. Yani küfür etmiştir. Bak demedi ki kafirdi. Ona göre bu meseleleri düzgün başa düşmek lazımdır. Veya başka rivayette deyilir ki, birçok rivayetler var bu babda. Men tereke salat muteammiden fekat kefere cihara. Başka bir rivayette hansı ki İbn-i Mace rivayet etmiştir. Deyilir ki kim namazı bile bile kim namazı terk ederse artık küfrünü aşkarlamıştır. Yani artık aşkarda başlamıştır küfür elemeye. Ve çeşitli başka rivayetler vardır. Bu barədə ümumiyyətlə çoxdur rivayetler. Məruftur.
Və bunlar da nəyi ifadə edir? Bu əməlin küfr olmasını ifadə edir. Və şəriətdə bu cür əməllərin vəd və vəidlə əlaqəli olaraq rəvayət olunan rəvayətlərin illə ki failə deyil, failə şamil edilməsi kimi deyil, feil olaraq gəlməsi onu ifadə edir ki, bu məsələdə hüccət qaldırmaq lazımdır. Baxın, məsələn deyilmir ki, kim namazı tərk eləsə kafirdir. Şərii dəlillərdə baxın. Çünki kafir olsa bu fail vəznidir, aydındır? Və əgər belə gəlmiş olsaydı, onda birbaşa necə xavariclər edirlər? Birbaşa şamil edərdilər. İstər namaz qılmayana, istər zinəkara və ya istər ümumiyyətlə böyük günah sahibinə. Necə nə ki, onlar belə başla. Yəni, küfür kəlməsini, yəni kəfərə, əşrəkə kəlmələrini kəfirun və ya müşrik kimi başa düşdülər. Belə anladılar. Yəni, hüccət qaldırmadan, belə deyək, o günahı edən kəsə şamil etdilər və zəlalətə düşdülər. Lakin biz dedik ki, nə dedik? Sahabələr küfür kimi görmüşlər namazı tərk etməyi. Lakin, növbəti gələn nəsillər bu məsələyə təfsilat gətirmişdir, gətirmişlər. Necə ki, qabaqda qeyd edəcəyi, misal üçün İmam Əş-Şinqitinin rəvayətində, yəni İmam Əş-Şinqitinin bu məsələ barədə Ədvəul Bəyan kitabında qeyd etdiyi kəlmələrdə, belə deyək, bu qeyd olunur. Yəni, tabiinlər və tabiinlərdən sonra gələn nəsillər artıq bu məsələyə təfsilat gətirmişlər və mütəəmmidən, cuhudən olan tərklə, namazı tərk etməklə, yəni bilə-bilə, inkar edərək tərk etməklə, təhəvunən, əv küsələ, yəni məsuliyyətsizlikdən və ya tənbəllikdən qılmayıb, lakin vücubiyyətini qəbul edən, yəni namazın vacibliyini qəbul edən kəs arasını ayırmışlar. Lakin sahabələrdən bu gəlməyib. Çünki sahabələrdən bir çox məsələdə təfsilat gəlməyib. Ki, bu bəllidir, mərufdir. Lakin sahabələr bu hökmü xavariclər kimi hökm etməmişlər. Yəni, böyük günah sahibinə. Bax, xavariclər nə zaman ki, Əli ibn Əbi Talib və Muaviyyə arasında sülh mütarikəsi, yəni sülh müqaviləsi bağlandığı zaman xavariclər nə etdilər? Xavariclər həm Əli ibn Əbi Talib, həmsinin Muaviyyə radiyallahu anhuma tərəfin, yəni həm özlərini, həm də onlara tabi olanları təkfir etdilər. Dedilər ki, hansı arqument gətirdilər? Dedilər ki, hökm yalnız Allahındır və bunlar artıq Allahın hökmünü belə deyək, çeynəmişlər. Yəni, Allahın hökmünü tərk etmişlər və küfür etmişlər və artıq kafirdilər və s. Bu cür məsələni qoyduqları zaman sahabələr, hansı ki, misal üçün, tutaq ki, hər hansı bu iki dəstədən birinə qatılmamışdılar. Çünki bu cür sahabələr var idi. Nə Əlinin dəstəsində idi, nə Muaviyyənin. Və o sahabələr, xavariclər kimi həmin sahabələri, yəni Əli ibn Əbi Talib və Muaviyyə radiyallahu anhumanın özlərini və tərəfdarlarını təkfir etdilərmi? Təkfir etmədilər. Niyə görə? Çünki onlar bilirdilər ki, təkfirin əhkamları bu cür deyil. Çünki onlar, yəni sahabələr bilirdilər ki, təkfirin əhkamları bu cür deyil. Ona görə də onlar, sahabələr, xavariclər ilə böyük günah sahibinə hökm etmək, bir hökmü hökm etmək hökmündə ayrılırlar və ya fərqlənirlər. Xavariclər birbaşa hökm etdikləri ilə bərabər sahabələr birbaşa hökm etmirdilər.
Lakin insanın halını araşdırmağı gözləyirdilər. Yəni belə bir durumda, belə bir etiqaddaydılar. Ona görə də sonradan gələn nəsillər, tabiinlər və sonradan gələnlər, xüsusən də dörd imam, onlar bu məsələyə təfsilat gətirdilər və dedilər ki, əgər namaz qılmamaq mütəəmmidən və cuhudən olarsa, yəni bilə-bilə, bilincli olaraq namaz qılmaz və cuhudən, yəni vücubiyyətini inkar edərək olarsa, o zaman kafirdir. Lakin vücubiyyətini qəbul edə-edə təhabunən və küsələn, yəni məsuliyyətsizlikdən və ya tənbəllikdən qılmazsa, bu küfürdür, lakin kafir deyil ona edən. Bax, belə fərq qoymuşlar. Necə ki, misal üçün müraciət edək İmam Əş-Şinqiti. Düzdür, bu barədə ümumiyyətlə bir çox sələf alimi bəyan edib, istər qədim, istər müasir. Amma nədən İmam Şinqiti? İmam Şinqiti bu məsələdə gözəl şərh vermişdir və bu səbəbdən İmam Şinqitinin Ədvəül Bəyan kitabında olan sözlərini qeyd edəcəyim. İmam Əş-Şinqiti Hicrətin 1393-cü ilində vəfat edən İmam Mühəmməd Əl-Əmin Əş-Şinqiti rahimahullah. Ədvəül Bəyan kitabında deyir ki: "Əl-məsələtül-ulə əcməəl-uləmə əcməəl-uləmə alə ənnə tarikə səlatil cahidə livucubiha kafirun." Kafirun. İmam Əş-Şinqiti deyir ki, birinci məsələ, alimlər icma etmişlər ki, namazı tərk edən vücubiyyətini inkar edərsə kafirdir. Alimlər nə etmişlər? İcma etmişlər. Baxın, alimlər icma etmişlər. Və sonra sözünə davam edir: "Və ennehu yuqtalu kufran mələm yatub." Və o şəxs kafir olaraq öldürülür, küfür olaraq öldürülür, hətta tövbə etməzsə. Hətta tövbə etməzsə. Və sonra nə deyir? Deyir ki, mələm yatub və zahiru ənnə tərkə Mə lə təsihhus-salata bidunihi kəl-vudui və ğuslil-cənabəti kətərkihə. Və zahir olan budur ki, bu tərk namazın səhih olmaması kimi, yəni dəstəmazsız kimi namaz qılması və ya cənabət halında qusul olmadan qüsli tərk etməsi kimidir zahir olaraq. Və cəhdə vücubihi kəcəhdi vücubihə və onun vacibliyini tərk etmək, inkar etmək daha doğrusu, yəni namazın vacibliyini inkar etmək, onların vacibliyini inkar etmək kimidir. Yəni dəstəmazın və qüsülün, yəni cünub olanın qüsül olmasının üzərinə vacib olması. Çünki bunların hamısının hökmü nədir? Vacibdir. Yəni namaz üçün dəstəmaz almağının hökmü nədir? Vacibdir. Cünub olanın qüsül almasının hökmü nədir? Vacibdir. Həmçinin namaz qılmağın hökmü nədir? Vacibdir. Yəni zahir olan budur ki, bunların üçünün də hökmü eynidir. İmam Əş-Şinqiti deyir. Və bundan sonra, bunu qeyd edəndən sonra İmam Əş-Şinqiti sözünə davam edərək deyir ki: "Əl-məsələtü səniyyətü ixtələfəl-uləmə
İkinci məsələ deyir ki, ixtələfəl uləmə'u fi tarikissələti əmdən təhəbunən və təkəsülən mə itirafihi bi vücubihə həl huvə kafirun əm muslim. Bundan sonra İmam Əş-Şinqiti rahimahullah deyir ki, alimlər ixtilaf etmişlər ki, namaz qılmayan, namazı tərk edən daha doğrusu, bilə-bilə tərk edən, lakin məsuliyyətsizlikdən və tənbəllikdən və vacibliyini etiraf etməsi ilə bərabər o şəxs kafirdirmi, yoxsa müsəlmandırmı? Alimlər nə etmişlər? İxtilaf etmişlər. Alimlər ixtilaf etmişlər. Və sonra sözünə davam edir. Və həl yuqtəlu kufran əv həddən əv lə yuqtəl və küfür olaraq qətl edilər, yəni əgər namazı qılmazsa, başçının üzərinə vacibdir və ya qazinin üzərinə vacibdir ki, onu qətl etdirsin, qətl etdirsin, edam etdirsin. Lakin küfür olaraq, yoxsa hədd olaraq, yəni misal üçün zinakara və ya oğruya, oğrunun əlini kəsilməsi kimi bir hədd cəzası kimi mi? Bunun üzərində nə etmişlər? Yəni, alimlər ixtilaf etmişlər. Və ya qətl edilməzmi? Bunun üzərində ixtilaf etmişlər alimlər. Və sonra sözünə davam edərək deyir ki, fəzəhəbə bədu əhlil ilmi ilə ənnəhu kafirun murtəddun yüstətəbu. Bəzi elm əhli olan kəslər demişlər ki, yəni burayı dedirlər ki, ki, bu halda olan kəs kafirdir, mürtəddir, tövbəyə çağırılmalıdır. Tövbə etməsi lazımdır. Yəni, fə in təbə fəzəlik. Əgər tövbə edərsə, nə gözəl. Yəni, dönər bu haldan. Yəni, küfürdən də dönər, kafir olmaqdan da dönər, mürtəd olmaqdan da dönər. Elə? Və sonra sözünə davam edərək deyir ki, və in ləm yətub qutilə kufra. Əgər tövbə etməzsə, küfr olaraq qətl edilər. Yəni, kafir olaraq qətl edilər. Kafir olaraq, hədd olaraq yox. Yəni, hədd cəzası olaraq yox. Kafir olaraq qətl edilər. Və min mən qalə bihədə və bu rəyi alimlərdən, elm əhlindən deyən kəslərdən kimdir? Əl-İmamu Əhməd rahimahullah fi əsəxir rəvayətəyin. İmam Əhməd rahimahullah iki rəvayətdən ən səhi olan rəvayətdə bu rəyi demişdir yəni. Və sonra və huvə mərviyyün ən Əli ibn Əbi Talib radiyallahu anhu və bihi qalə ibn Mübarək və İshaq ibn Rahuvəyh və Mənsur əl-Fəqih minə Şafiiyyə və yurvə əydən ən Əbi Tayyib ibn Sələmə minə Şafiiyyəti və huvə rivayətun dayifə ən Malik və həmçinin bu rəyi deyən alimlərdən bu rəvayət olunmuşdur Əli ibn Əbi Talibdən radiyallahu anhu həmçinin İbn Mübarək bunu demişdir tabinlərdən həmçinin İshaq ibn Rahuvey həmçinin Şafi məzhəbindən olan Mənsur Əl-Fəqih həmçinin Şafi füqahasından olan Əbu Tayyib İbn Sələmədən də bu rəvayət edilmişdir və bu İmam Malikdən zəif olaraq rəvayət edilən bir rəydir. Və bundan sonra İmam Əş-Şinqiti dəlilləri qeyd edir, bu rəydə olanların dəlillərini qeyd edir və bu rəydə olan alimlərin dəlillərini qeyd etdikdən sonra, ki biz ixtisar edirik, o yeri qeyd etmirik, İmam Əş-Şinqiti rahimahullah
O biri rəyi gətirir və deyir ki, və zəhəbət cəmaətun min əhlil ilmi ilə ənnə tarikəs sələti əmdən təhəvunən və təkəsülən İzə kənə mu'tərifən bi vücubihə qeyru kafir və ənəhu yüqtəlu həddən kəzzənil muhsən lə kufrən və huvə və həzə huvə məzhəbul malik və əshabihi və huvə məzhəbu şafiyi və cümhuri əshabihi və əzzəhun nəvəvi fi şərhil mühəzzəb lil əksərinə min əssələfi vəl xələf və ilm əhlindən cəmaat bir cəmaat bu rəydədir ki namazı tərk edən bilə-bilə məsuliyyətsizlikdən və tənbəllikdən lakin vacibliyini etiraf edərək namazı tərk edərsə kafir deyildir və ona hədd vurulmalıdır evli olan zinakarın vurulduğu hədd kimi küfür olaraq yox, evli olan zinakarın həddi kimi. Və bu, İmam Malikin və onun məzhəbindən olan əshabının rəyidir və həmçinin İmam Şafii məzhəbinin və əshabının cümhurunun, yəni Şafiilərin cümhurunun, çoxluğunun rəyidir. Həmçinin İmam Ən-Nəvəvi Əl-Məcmu kitabında, yəni Əl-Mühəzzəb kitabının şərhində bu rəyi sələf və xələfdən olan alimlərin əksəriyyətinin rəyi olduğunu qeyd etmişdir. Və həmçinin bundan sonra İmam Əş-Şingiti sözünə davam edərək deyir ki, və qalə fi şərhil müslim, yəni İmam Nəvəvi İmam Müslümin səhih kitabına yazdığı şərhdə həmçinin demişdir. Zəhəbə Malik və Şafii rahimahumullah tealə və cəmahiru minəssələf vəl-xələf ilə ənəhu lə yükəffəru bəl yufassaqu və yüstətəb fə intəbə və illə qatəlnəxu həddən kəzzənil Muhsan və lakinnəhu yuqtəlu bis-sayfi. Bundan sonra İmam Əş-Şingit sözünə davam edərək deyir ki, həmçinin İmam Ən-Nəvəvi İmam Müslümin səhih kitabına yazdığı şərhdə demişdir ki, İmam Malik və Şafii Allah hər ikisinə rəhmət etsin və sələf və xələfdən olan alimlərin cümhuru burayda olmuşlar ki, bu şəxs təkfir edilməz, əksinə təfsiq edilər, yəni fasiq olduğu qeyd olunar, fasiq olduğu deyilər və tövbəyə çağırırlar. Əgər tövbə edərsə nə gözəl yəni. Əgər tövbə edərsə, belə deyək də, yəni, başı boş buraxılar yəni. Yox, əgər tövbə etməzsə, evli olan zinakarın hədd cəzası verildiyi kimi, yəni daşqalaq edildiyi kimi, o cür nə qətl olunar, lakin qılıncla, yəni silahla qətl edilər. Bax, bu cür İmam Əş-Şingiti bu məsələni bu cür şərh edir və sonra uzun bir şərh verir və ikinci rəydə olan alimlərin dəlilini gətirir və İmam Əş-Şingiti bunu deyir,
mənbəsini də deyim. Ədvaül Beyan adlı kitabda təfsir kitabıdır, Qurani-Kərimin təfsir kitabıdır. 3-cü cild 447 və 456-cı səhifələrdə təxminən 9 səhifə bu məsələni şərh edir və dəlillərini açıqlayır və qeyd edir. Və bu məsələ barədə bir çox sələf alimi qeyd etmişdir. Bir çox sələf alimi bu məsələni qeyd etmişdir. Misal üçün Şeyxülislam İbn Teymiyyədən qeyd etməyə çalışacağım Allah'ın izniyle. Düzdür, İmam Şeyxülislam İbn Teymiyyədən bu barədə çoxlu sayda rivayətlər var, çoxlu sayda nəqillər var, qeydlər var. Yəni namaz qılmayanın və ya namazı tərk edənin hökmü barədə. Lakin bir dənə yerdən iqtibas gətirəcəm. Orada deyir ki, və hətta özünün yəni olduğu Hənbəli məzhəbi və həmçinin başqa məzhəbdən olan alimlərin rəyini belə deyək, tənqid edərək deyir ki, qala Şeyxülislam İbn Teymiyyə وَلَيْسَ الْأَمْرُ كَمَا يُفْخَمُ مِنْ اِطْلَاقِ بَعْدَ الْفُقَهَا مِنْ أَصْحَابِ أَحْمَدْ وَغَيْرِهِمْ اَنَّهُ اِنْ جَهَدَ وُجُوبِهَا كَفَرَ وَاِنْ لَمْ يَجْهَدْ وُجُوبَهَا فَهُوَ مَوْرِدُ النِّزَاءِ بَلْ هُنَا سَلَاسَةُ اَقْسَامٍ Deyir ki, məsələ o cür nə deyil ki, nə cür nə ki, İmam Əhmədin əshabından və başqalarından, başqa məzhəblərdən olan fəqihlərdən bəziləri bunu mütləq olaraq belə başa düşmüşlər ki, bəs əgər vacibliyini inkar edərsə bu küfürdür və əgər vacibliyini inkar etməzsə bu məsələdə ihtilaf vardır. Əksinə bu məsələdə üç dənə qism vardır. Yəni İnsanlar üç qismə bölünür. Və sözünə davam edərək deyir ki, Əhəduhə incəhədə vücubəhə fəhuvə kafirun bi ittifaqi. Birincisi, əgər vacibliyini inkar edərsə, o alimlərin ittifaqı ilə kafirdir. Yəni bu məsələdə ihtilaf yoxdur. Eğer bir şəxs namazın vacibliyini inkar ederse o kafirdir. Bu meselede ittifak var. Bu meselede ne var? İttifak var. Ve sonra sözüne devam eder. Diyor ki ve sani en la yechede vucubeha lakinnehu mumteniyun min iltizami fiiliha kibren او حسدا او بغضا لله ورسوله فيقول اعلموا اعلم ان الله اوجبها على المسلمين والرسول الصادق في تبليغ القران ولكنه ممتنع عن الالتزام فيه استكبارا او حسدا للرسول او عصبيه لدينه او بغضا لما جاء به الرسول فهذا ايضا كافر باتفاق فان ابليس لما ترك السجود المامور به لم يكن جاهدا للايجاب انا اختصار edirəm çünki uzun bir şerh gətirir şeyx burada və qeyd edir lakin əslini gətirirəm əsasını yəni İkincisi, əgər vacibliyini inkar etməzsə, lakin onu əməl etməyə, onu davamlı olaraq, yəni namaz qılmağa, davamlı olaraq namaz qılmağa inkar edərək, təkəbbürlükdən və ya həsəddən və ya Allah və Rəsuluna buğz edərək, yəni söyərək, təhqir edərək, etmək edərək imtina edərsə, bu zaman bil ki, bəs Allah subhanahu taala müsəlmanların üzərinə vacib etmişdir ki, və Rəsulu ki,
Kur'an-ı Kerim'i təbliğdə doğrucudur, sadiqdir və əgər o şəxs bunu namazı yəni icra etməkdən davamlı olaraq əməl etməkdən təkəbbürlənərək və ya Allaha dadısı Rəsuluna həsəd edərək və ya öz dinində təəssübkeşlik edərək və ya Rəsulundan gələnlərə buğz edərək, yəni pisləyərək, tənqid edərək bunu etməkdən, yəni namaz qılmaqdan imtina edərsə, bu halda da o alimlərin ittifaqı ilə kafirdir. Bu halda da o alimlərin ittifaqı ilə nədir? Kafirdir. Nə cür nə ki, iblis, şeytan, yəni Allaha, Allahın əmr etmiş olduğu səcdəni, yəni Adəm əleyhissalamı səcdə etməyi tərk etdiyi zaman o bunun yəni vacibliyini inkar etmirdi. Yəni Allahın əmrinin yerinə yetirilməsinin vacib olduğunu inkar etmirdi. Lakin Allahın əmr etdiyini yerinə yetirmədi. Və bundan sonra İbn-i Teymiyyə rahimehullah uzun bir şərh verir ki, biz onu tərk edirik uzunluğu səbəbindən və bundan sonra üçüncü qismi qeyd edirik. Və deyir ki, və səlisu və üçüncüsü, üçüncü qism ən yakuna muqirran multezimən lakin tərəkəhə kəsələn və təhavunən əv iştiğələn bi əğrədi lehu ənhə fəhəzə mavridun nizai kəmən aleyhi deynun və huvə muqirrun bi vücubihi multezimun li ədəyihi lakinnehu yamtulu buxlan əv təhavunən və huna buxlan və təhavunən. Bu yerinə qədər tərcümə edeyim inşallah. Deyir ki, İbn-i Teymiyyə rahimehullah, üçüncüsü, əgər iqrar edərsə vacibliyini və iltizam olaraq davam edərsə, lakin tərk edərsə tənbəllikdən və ya məsuliyyətsizlikdən və ya işləri ilə məşğul olması səbəbindən tərk etmiş olarsa, bu məsələdə həmsinin ixtilaf vardır. Necə ki, üzərində borc olan kəsin halı kimi ki, o bunu verməyin, yəni borcunu qaytarmağın vacib olduğunu iqrar edər, lakin onu əda etməkdə çətinlik çəkər və ya əda edə bilməz və s. Bu halda, yəni o paxıllıqdan və ya məsuliyyətsizlikdən o borcu qaytarmağı belə deyək, qaytarmaz. Onun durumu kimidir, belə deyək. Onun durumu kimidir, yəni borcu qaytarmayanın hökmü kimidir. Və bundan sonra İbn-i Teymiyyə rahimehullah sözünə davam edir, deyir ki, və huna qismun rabi və huva ən yatrukəhə və lə yuqirru bi vücubihə vələ yəchədə vücubəhə lakinnəhu muqirrun bil İslami min heysul cümlə fəhəl həzə min məvəridin nizə əv min məvəridil icmə vələ əllə kəlam kəsirin min əssələf mutanavilun bihəzə və huvəl muqridu ənhə lə muqirrən vələ munkirən və innəmə huvə mutəkəllimun bil İslam fəhəzə fihi nazar fə in qulna yəkfuru bi ittifaqi fə yəkunu iqtiqadu vücubi həzil vacibət alə təyini minəl iman lə yəkfi fihəl iqtiqadul am. Və bundan sonra Şeyhul İslam İbn-i Teymiyyə sözünə davam edir, deyir ki, həmçinin burada dördüncü qism var ki, əgər o tərk etməzsə, lakin
vacibliyini de iqrar etmezse, inkar etmez, vacibliyini inkar etmez, lakin İslam olduğunu iqrar eder. Ve bu halda, yani ümumen Müslüman olduğunu iqrar eder, lakin ne vacibliyini iqrar eder, ne de vacibliyini inkar eder. Ne vacibliyini kabul eder, ne de inkar eder. Bu halda, bu meselede de ihtilaf vardır. Ve bu meselede ihtilaf vardır mı? Yoksa icma vardır. Ve ola bilsin ki, bu barədə sələfdən olan kəslərin çoxlu sözləri vardır ki, hansı ki bu barədə bu məsələni qeyd edir ki, o kəs ki nə iqrar edir, nə də inkar edir, o məsələdə həmin kəs, yəni İslam müsəlman olduğunu qeyd etməsi ilə belə bu məsələdə nəzər vardır. Əgər deyir, biz desək ki, İttifak ile tekfir edilir, bu zaman bu itikad olmuş, itikad edilmiş olur, onun bu cür halda təyin olarak vacibatlardan olan vacib olmağın itikadına hansı ki imandandır ve illa ki ümumi itikadın olması kifayet etmez. Yani bu da ne demek? Bu demektir ki, yani Şeyh Hulusi bin Teymiyye deyir ki, bu halda yani O adamın ümumən müsəlman olmasını deməsi hələ kifayət etmir. İllə ki, namazın vacibliyini ya inqrar etməsi, ya da inkar etməsinin öyrənilməsi lazımdır. Yəni, illə ki, İslam'a özünü nisbət etməsi hələ onun buna etiqad etməsi demək deyildir. Bax, Şeyhülislam bu kəlmələri ilə daha doğrusu Məcmul Fətavada 20-ci cild 97-98-ci səhifədə namaz qılmayanın növlərini qeyd edir. Ümumiyyətlə, Şeyhülislamdan bu barədə çoxlu sayda sözlər vardır, bəyanlar vardır ki, hamısını qeyd etmək burada imkanımız yoxdur. Lakin xülasə, müxtəsər onu qeyd etmək istəyirəm ki, əgər vacibliyini iqrar etmədən, vacibliyini qəbul etmədən bilə-bilə namazı tərk edərsə, o adam kafirdir. Yox, əgər vacibliyini qəbul edərək qılmazsa məsuliyyətsizlikdən və ya tənbəllikdən, o adam təkfir edilməz. O adam təkfir edilməz, lakin nəsihət edilməlidir, dəvət edilməlidir, namazın vacibliyi o adama bəyan olunmalıdır, təhsir olunmalıdır tərkindən və s. və s. və s. Müxtəsər bu qədər, təbii ki, bu mövzu böyük mövzudur, çox danışmaq olar, lakin kifayət qədər də danışıldı və sonda Uca Rabbimiz, Allah'a həmd sana edirəm, Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve selleme, onun əhli beytinə, bütün sahabələrinə və qiyamətə qədər gözəl biçimdə onların yoluna tabi olanların üzərinə Allah'ın salavatı və salamı olsun. Əssalamu aleykum və rahmetullahi və bərəkatuhu.